Avqustun 21-də gündüz saat 1:24-də Kentucky'nin Hopkinsville şəhərinin üzərindəki səma qaralacaq, çünki ay günəşin qarşısına keçəcək. Hopkinsville fərqləndirən cəhət odur ki, günəş tutulması ən uzun burada çəkəcək. Bu isə o deməkdir ki, ay günəşin ən böyük hissəsinin qarşısına burada, Hopkinsville-in üzərində keçəcək. Şəhərin meri Carter Hendricks deyir ki, şəhər həmin günə hazırlıqlar görüb. Hopkinsville kainatın mərkəzinə çevriləcək. Çünki ən uzun günəş tutulması müddəti burada olacaq. Məncə, günəş tutulmasının ən uzun çıxacaq ikinci yer buradır. Kənd təsərrüfatı sahəsi üzərindəki qaranlıq 2 dəqiqə 40 saniyə davam edəcək. Hopkinsville bu məlumatı 10 il bundan əvvəl öyrənib və günəş tutulmasını izləməyə gələcək ziyarətçi axınına hazırlıq üçün yarım milyon dollardan çox pul xərcləyib. Şəhərdə artıq günəş tutulması əhval-ruhiyyəsi yaranıb. Biz həyəcanlıyıq, çünki 30 milli icması olan bu şəhərə 100 milyə yaxın insan gələcəyi gözlənilir. Amma insanlar çox həyəcanlı və enerji doludur. Onlar bütün dünyadan ziyarətçilərə ev sahibliyi edəcəklərinə görə həyəcanlıdırlar. Hendricks ümid edir ki, ziyarətçilər regionun mədəniyyəti, irsi və tarixi ilə tanış olacaqlar və daha sonra günəşli bir gündə də şəhərə geri dönmək istəyəcəklər.